Salam Cavid, sabahınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi İslam Əməkdaşlıq Təşkilatına üzv olan dövlətlərin əmək nazirlərinin 5-ci konfransı çərçivəsində paytaxt Bakıda əmək mərkəzinin açılış sessiyası bir qədər sonra, bir neçə dəqiqə sonra artıq öz işinə başlayacaq. Görə bilərsiniz ki, artıq nümayəndə heyəti məhz elə olduğumuz zala daxil olur və bir neçə dəqiqə sonra məhz tədbir öz işinə başlayacaq. Xüsusi olaraq vurğulamalıyıq ki, 2013-cü ildə məhz bu belə deyək mərkəzin yaradılması Azərbaycanın təşəbbüsü ilə reallaşır. 2013-cü ilin aprel ayında İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən ikinci konfransında iştirak edən nümayəndə heyətinin rəhbərlərini qəbul edərkən Prezident İlham Əliyev mərkəzi qərargahı paytaxt Bakı olmaqla İslam Əməkdaşlıq Təşkilatının əmək mərkəzinin yaradılması təşəbbüsü ilə çıxış etmişdi və bu təşəbbüs təşkilata üzv olan ölkələr tərəfindən yekdilliklə dəstəklənmişdi. Məsələ bunun nəticəsidir ki, burada artıq bu açılış sessiyasına artıq start verilib. Ümumiyyətlə, mərkəzin əsas fəaliyyət istiqamətləri nədən ibarət olacaq? Əmək, məşğulluq, sosial müdafiə və insan kapitalının inkişafı sayəsində üzv ölkələrin əməkdaşlığının genişləndirilməsi, əmək sahəsində fəaliyyətin əlaqələndirilməsi, əmək şəraitinin yaxşılaşdırılması, sosial tərəfdaşlığın gücləndirilməsi, layiqli əməyin tətbiqi, məşğulluq imkanlarının genişləndirilməsi və dayanıqlı sosial müdafiə sisteminin formalaşdırılmasına təşviq edilməsi olacaq. Məhz konfransın nazirlər sessiyasına hazırlıq iclasına müəyyən olmuş nazirlər də səsə qoyulub və təşkilata üzv ölkələrin əmək mərkəzinin baş assambleyasına sədrliyi isə məhz ölkəmizə məxsusdur. Qeyd etmək istəyirəm ki, konfrans çərçivəsində konfrans bugün və sabah davam edəcək və xüsusi olaraq bir məsələni vurğulamaq istəyirəm ki, sabahki gündə məhz əmək nazirlərinin konfrans çərçivəsində iştirakı və çıxışları məhz sessiyalar sabah davam edəcək. Bugün isə məhz əmək mərkəzinin açılış sessiyası reallaşdırılacaq. Hələ ki, informasiya bunlardan ibarət idi, Cavid. Burdan ən son məlumatları növbəti buraxılışlarımıza da çatdırmağa çalışacağıq. Buyurun, söz yenidən sizdədir.